Geyimlərinin rənginə əhəmiyyət verməyiblər və buna görə də birə-bir qarışıqlıq yaranıb. Babək Dərzibani 3-1 hesabı ilə qalib gəlir və bürünc mükafatın sahibi olur. İndi isə qızıl medal uğrunda görüş keçirilməlidir. Oyan Nəzəryani və Anton Botyev mübarizə aparacaqlar. Nəzəryani qırmızı, Botyev isə göy geyimdədir. Hər iki idmançı çox cüssəli, fiziki hazırlıq baxımından çox yaxşı təsir bağışlayır və yəqin ki, indi onlar elə mübarizənin elə birinci hissəsində görüşün taleyini həll eləməyə çalışacaqlar. Hər iki güləşçinin hərəkətlərində də belə bir qətiyyət hiss olunur. Anton Botyev rəqibi ilə müqayisədə bir qədər uca boydu və təbii ki, bu məqam ona xüsusi üstünlük verə bilər. O rəqibinin boynundan, çiyinlərindən yapışmaq üçün elə bir çətinlik çəkməməlidir. Amma boyda bir qədər geri olan Nəzəryani yəqin ki, ilk növbədə rəqibinin qurşağından yapışmaqla fənd tətbiq eləməyə çalışacaq. Əlbəttə, burada ən müxtəlif taktiki variantlar mümkündür. Və indi idmançılar bunların hansına üstünlük verəcəklər? Hələ ki, ötən bir dəqiqə ərzində elə bir təsəvvür yaranmayıb. Referi bildirir ki, bəli, Anton Botyev qeyri-fəal güləşir, ona görə də onun rəqibinə Nəzəryaniyə bir kal verilir. Amma təbii ki, bu heç də o demək deyil ki, qırmızı trikolu güləşçi hücumları bir-birinin ardınca qurur və üstünlük qazanmağa çalışır. Bir sözlə, indi bu məqamda cüzi bir fəallıq da kifayətdir və referi eləcə də münsiflər heyətinin üzvləri də məhz bu məqama diqqət yetirərək Nəzəryaniyə bir kal verməyi lazım bildilər. Əlbəttə, bu qərar indi Anton Botyevə müəyyən təsir göstərməlidir. O, hücumlarını gücləndirməli, daha fəal olmalıdır. Amma hələ ki, bu məqam özünü büruzə verməyib. Və referi yenə də bildirir ki, Anton Botyev qeyri-fəal güləşir. Mübarizənin birinci hissəsi artıq sona yaxınlaşır. 2-0 Oyan Nəzəryani irəlidədir. Fasilə elan olunur. Birinci hissə ərzində idmançılar demək olar ki, heç nə ilə yadda qalmadılar. Yalnız cüzi bir üstünlük istisna olunmaqla bəli. Burada ilk növbədə Oyan Nəzəryaninin adını çəkmək olar. O, xalçanın mərkəzində qərar tutmaqla rəqibini daim kənara sıxışdırmağa çalışırdı. Bir növ, bir başqa sözlə desək ki, o daim hərəkətli idi və hücum eləməyə məqam axtarırdı. Amma Anton Botyev isə sırf müdafiə üslubunda rəqibinin nə edəcəyini gözləyirdi, əks tədbir görmürdü, hücuma keçmək haqqında düşünmürdü və bütün bunlar da hesabda da indi öz əksini tapır. 2-0 Nəzəryani irəlidədir. Sabah şəriəti isə öz komanda yoldaşını belə demək olar. Çünki sabah şəriyyəti hələ məşqçiliyə başlamayıb və indi o öz komanda yoldaşının köməkçisi kimi hazırda bu çempionatda çıxış edir və onun köməyi də yəqin ki, burada müəyyən bir rol oynayacaq. Сейчас видел, что люди уезжают.
Daha bir dəqiqə arxada qalır və 2-0 hesabı hələ ki dəyişməyib. Eyni ilə birinci hissədə olduğu kimi yenə də Oyan Nəzəryani hücuma keçməyə cəhd edir. Anton Botev isə gözləyir. Halbuki müəyyən məqamlarda Anton Botev rəqibinin boynundan, qolundan möhkəm yapışaraq fən tətbiq eləməyə hazır olduğunu göstərir və belə bir təsəvvür yaranır ki, indicə çox effektli, mükəmməl bir fən tətbiq olunacaq ya atma fəndi, ya çevirmə fəndi. Amma Anton Botev elə sadəcə olaraq rəqibinin qolundan, boynundan yapışmaqla kifayətlənir. Görünür, Oyan Nəzəryani də artıq rəqibinin qətiyyətsizliyini yəqin edib və çox arxayın bir güləş üslubu ilə indi öz üstünlüyünü qoruyub saxlamaqdadır. 2-0 artıq görüşün bitməsinə, demək olar, bir dəqiqə qalıb, 5-ci dəqiqədə başa çatmaqdadır. Daha sonra 2 çəki dərəcəsində mükafatlandırma mərasimi olacaq və bununla da ümumiyyətlə güləş üzrə Azərbaycan çempionatına da yekun vurulacaq. 5 dəqiqə tamam olur. 2-0 Oyan Nəzəryani əvvəlki kimi arxayın inamlı bir güləş üslubu ilə qələbə hesabını qoruyub saxlamağa müvəffəq olur. Anton Botev isə ümumiyyətlə demək olar ki, heç bir məqamla yadda qalmadı. Yalnız pasiv müdafiədən başqa. Dediyim kimi, ara sıra elə bir məqam yaranırdı ki, sanki Botev rəqibinin qurşağından, boynundan yapışmaqla yüksək amplitudalı bir fənd tətbiq edəcək. İdmançının ümumiyyətlə cüssəsi, boy buxunu, hazırlıq səviyyəsi buna imkan verirdi. Amma fənd tətbiq olunmadı və 2-0 hesabı ilə qalib gələn Nəzəryani Azərbaycan çempionu adına layiq görüldü. Dediyim kimi, bu Atasport komandasından artıq bu komandanın 5-ci mükafatı idi. 2 qızıl, 2 gümüş və 1 bürünc medalla Atasport klubunun yetirmələri çempionatı başa vurdular. İndi isə mükafatlandırma mərasimi olacaq. Mükafatlandırma mərasimi 98 kg çəki dərəcəsində fərqlənən idmançılar